Əgər bir insan məşhurdursa, müğənnidirsə və yaxud cəmiyyətdə, toplumda bir söz sahibidirsə, bir fanat ordusu varsa və yaxud bir iki nəfər sevəni varsa, o tək ailəyə məxsus deyil. Ailəyə ata olaraq, övlad olaraq məxsusdur, amma sevgi olaraq ona məxsus deyil. Qısqanclıq isə sevgi əlaməti deyirlər, basit cümlələr işlətmək istəmirəm. Bəzi fakturalar var ki, dəyişə bilməz. Yəni, bir stakan əgər 250 qram tutursa, sən buna 251 qram sığdıra bilməzsən. Kişilər uşaq kimidir. Kişiyə qadın, anası və yaxud başqa kimsə nə isə qadağan eləsə, kişinin ona meyli artacaq. Olmaz. Yəni, məsələn, uşağa deyirsən ki, bura əli vurma. Uşağın heç ora əlini vurmaq fikri yoxdur. Gedir ona əlin vurur. Yəni, mən belə məsləhət görərdim ki, kişilərimizin üstündə çox getməsinlər. Sən elə deyib inandırmısan, Aygün. İnandırmamışam. Burada biraz da vicdan məsələsidir. Yəni, vicdan məsələsidir. Yəni, dünya görüşdür bizdə. Kim nəsən nəsə demək, yəni... Yəni, qarşı tərəfdən çox şey gələ bilər. Kənana yaza da bilərlər, sən deməli, xalqa məxsusdur, sənətkar. Ona yaza da bilərlər, etiraflar da eləyə bilərlər, çox şey eləyə bilərlər. Söhbət adamın özündən gedir ki, sən ona hansı cavabla dönəcəksən. O da mənim bir sirrim olsun da. Qadının özgüvəni olmayanda. Aygün xanım deməli, özgüvəni yetərincədir. Və onunla da bərabər, əlbəttə ki, ən gözəl cavabı sən verdin. Manat pulların arasında qəpik quruş həmişə hiss olunur da səs eləyir biraz. Bəli.